هي الحلقات تحفظني بآيات من القرآن، هي الحلقات تملأني بحب المصطفى العدنان، هي الحلقات تحفظني بآيات من القرآن، هي الحلقات. أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم. الفاتحة سورة 7 آيادır. Rəhman və rəhim olan Allahın adı ilə, həmd olsun Allaha, aləmlərin Rəbbinə, mərhəmətli, rəhimli olana, haqq-hesab gününün sahibinə, biz yalnız sənə ibadət edirik və yalnız səndən kömək diləyirik. Bizi doğru yola yönəld, nemət verdiyin kəslərin yoluna, qəzəbə düşər olmuşların və azmışların yoxdur.